Salam aziz YouTube ve TikTok izleyicilerimiz. Size güzel bir mənzil təqdim edirik. Mənzilimiz Hacıslanov metrosunun çıxışında yerleşir. Yeni binadadır. 17 mərtəbəli binanın 15-ci mərtəbəsində yerleşir. 92 kvadrat ümumi sahəsi var. 2 otaqdan 3 otağa düzəlib. Bura mənzilin hol hissəsidir. Giriş qapısı. Girişdə belə bir böyük bir şkaf kupa yığılıb. Bütün nə artıq əşya var hamısını yığmaq olar. Keçək mən sizə bir-bir otaqları göstərim. Axırda qiymət məlumatını verəcəm. Bura mənzilin qonaq otağıdır. Mənzildə bütün nə mebel görürsünüz, hamısı qalır. Bir dənə elektronika çıxacaq. Qonaq otağının ölçüsü çox genişdir, iki pəncərəsi var. Qonaq otağı hardasa bir 30 kvadrat olar ümumi sahəsi. Mənzilin mətbəxinə giriş qonaq otağındandır. Keçin zəhmət olmasa çəkin buranı. Mətbəx mebeli tavana qədər yığılıb. Döşəmə hissəsi granit mərmərdir, stipollandır. Mətbəxin pəncərəsi panorama pəncərədir. Qarşısında park görsənir, məktəb görsənir. Çox gözəl görüntüsü var. Keçək digər otaqları göstərim sizə. Mənzilin giriş hissəsinin döşəməsi granit mərmərdir, stipollandır. Hal-hazırda işlək vəziyyətdədir. Bura mənzilin böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Bütün nə mebel var, hamısı qalır mənzildə. Heç nə çıxmır. Bura mənzilin kiçiklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Bir uşaq üçün, iki uşaq üçün belə keçək sanitar qovşağı da göstərim sizə. Sonda məlumatlarını bir daha xatırladacağım. Bura mənzilin ümumi sanitar qovşağıdır. Bütün aksesuarlar yığılıb, hamısı qalacaq. Yəni, heç nə çıxmaq. Gəlin, mənzil haqqında məlumatları bir daha xatırladım sizin üçün. Mənzilimiz Hacıslanov metrosunun yaxınlığında yerləşir. 17 mərtəbəli binanın 15-ci mərtəbəsində. 92 kvadrat ümumi sahəsi var. 2 otaqdan 3 otağa düzəlib. Mənzildə bütün nə mebel görürsünüz, hamısı qalır. Mənzilin sənədi müqavilədir. Qiyməti 185 min manatdır. Əlavə nə sualınız olsa bizimlə əlaqə saxlaya bilərsiniz. Sağ olun.